Salam, Qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarını izləyək. Lift idarəsinin müdiri Qüdrət Şükürova cinayət işi açıldı. Həbsdə olan bloger Mehman Hüseynovun məhkəmə prosesi keçiriləcək. Sosial şəbəkələrə girişin şəxsiyyət vəsqəsi ilə olması mümkündürmü? Oktyabrın 10-da saat 12:30-da Bakı Apellyasiya Məhkəməsində hakim Elşad Şamayevin sədrliyi ilə bloger Mehman Hüseynovun şikayətinə baxılacaq məhkəmə iclası açıq olacaq. Bu barədə mətbuata vəkili Şəhla Hümədova bildirib. Avqustun 24-də Qaradağ rayon məhkəməsi hakim Rəşad Məmmədovun sədrliyi ilə Mehman Hüseynovun vaxtından əvvəl şərti azadlığa buraxılması barədə müraciətini təmin etməyib. Məhkəmə iclası Hüseynovun saxlanıldığı Bakı şəhəri Qızıldaş qəsəbəsindəki 14 saylı cəza çəkmə müəssisəsində baş tutub. Hüseynovun vəkili Şəhla Hümbətova məhkəmədən sonra bildirib ki, cəza çəkmə müəssisəsinin rəhbərliyinin məhkəməyə verdiyi rəyə görə bloger hələ islah olunmayıb. Buna əsas kimi onun müəssisədəki ictimai tədbirlərdə, iməcilik işlərində iştirak etməməsi göstərilib. Rəhbərlik iddia edib ki, bloger müəssisə əməkdaşlarına qarşı səmimi deyil. Hüseynov Cinayət Məcəlləsinin 76, vaxtından əvvəl şərti azad edilmə maddəsinə əsaslanaraq məhkəməyə müraciət edib. Bloger ona verilmiş 2 il azadlıqdan məhrum etmə cəzasının artıq 1 il 6 ayından çoxunu çəkib. Bakı Lift Təmir İstehsalat Birliyinin keçmiş direktoru Qüdrət Şükürov mənimsəmə və vəzifə səlahiyyətlərindən sui-istifadə ittihamı ilə vəzifədən azad edildikdən sonra ona qarşı cinayət işi açılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov yerli mediaya bildirib. Qüdrət Şükürovun adı Amerika Birləşmiş Ştatlarında United Technologies Corporation şirkətinin ətrafında yaranmış korrupsiya qalmaqalında keçir. Amerika mənbələrinin məlumatına görə bu şirkətin törəmə şirkəti Bakı binalarında liftlərin quraşdırılması üçün podratçı alınmasından ötürü Bakı Lift Təmir İstehsalat Birliyinin məmurlarına rüşvət verməkdə iftira edilib. Sultanovun sözlərinə görə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Qüdrət Şükürovun barəsində Cinayət Məcəlləsinin 179.4 mənimsəmə və israf etmə, xüsusilə külli miqdarda ziyan vurmaqla törədildikdə və 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Hazırda Bakı Lift Təmir İstehsalat Birliyində müvafiq yoxlamalar aparılır. Bəzi mənbələr isə bildirir ki, Qüdrət Şükürov Almaniyaya müalicəli ilə qaçıb. Deputat Hikmət Babaoğlu sosial şəbəkələr haqqında fikir bildirərkən qeyd edib ki, şəbəkələrə daxil olmaq üçün gərək şəxsiyyət vəsiqəsi tələb olunsun. İnternet texnologiyaları və media üzrə ekspert Səbuhə Abbasov Kanal 10 üçün bu barədə olan suallarına cavab verib və bildirib ki, sosial şəbəkələrin bu formada nəzarətdə saxlanması və bu sistemin həyata keçirilməsi prinsipcə mümkünsüzdür. Ümumiyyətlə, sosial şəbəkələrdə qeydiyyat sistemi bütün dünyada azaddır. Yəni, bəzi ölkələr var ki, həmin ölkələrdə onlar həm öz sosial şəbəkələrini yaradırlar, eyni zamanda bizim bildiyimiz, tanıdığımız, gündəlik istifadə edilmiş sosial şəbəkələrdə müəyyən məhdudiyyətlər qoyurlar. Ancaq bu da onun qeydiyyatında hər hansı bir prosedurun yenilənməsini zərur etmir. Belə bir məsələnin ötən ildə gündəmə gəlmişdi, şəxsiyyət vəsiqəsi ilə sosial şəbəkələrin qeydiyyatdan keçirildi. İstənilən halda bu, biz istəsək belə, texniki olaraq bu mümkün deyil. Çünki sosial şəbəkə biz zaten ən çox Facebook və Twitter nəzərdə tuturuq və bu da Azərbaycanın deyil. Yəni bu, dünyada tanınan, dünya üzrə istifadənin qlobal sosial media proseslərdir. Yəni bunu biz nizamlamırıq ki, biz orada qeydiyyatı hər hansı bir formada rəsmiləşdirək. Bu texniki olaraq birincisi mümkün deyil. İkincisi, burada bir məsələ var. Onsuz da Facebook özü vaxtaşırı olaraq fake profillərin müəyyən olunması, sıradan çıxması, qapadılması ilə bağlı profilaktik işlər aparır. Yəni, bir çox insanlar rastlaşıblar ki, onların profilləri müəyyən müddət, deyək ki, yarım gün və yaxud da bir gün müddətində bağlı qalır və Facebookun özündən yazışanda Facebookun özü sizdən artıq şəxsiyyətinizi təsdiq edən bir sənəd istəyir. Bu, xarici pasportda ola bilər, adi pasportda ola bilər. İndi bizdə ümumi vətəndaş pasportları verilir. O, həmin pasportlardan da ola bilər. İstənilən halda identifikasiya kodu olan sənətlə biz Facebookda öz kimliyimizi təsdiqlədirik. Bunu Facebook özü onsuz da eləyir. Ancaq prosesi hər hansı bir ölkə səviyyəsində həll eləmək, bu ümumiyyətlə mümkün deyil.
Yəni Azərbaycan deyək ki, tutam desin ki, Azərbaycanda Facebook-a keçid ancaq şəxsiyyət vəsiqəsi ilə olmalıdır deyə bir sistem mexanizmi müəyyənləşdirmək mümkün deyil. Buna milyardlar lazımdır ki, yəni təsəvvür edin ki, bir Facebook-la müqavilə imzalanır ki, Azərbaycan üçün ayrıca qanunlar, qaydalar düzənlənsin. Bu da mümkün olan şey deyil. Yəni həm texnik olaraq mümkün olan şeydir, həm də müəyyən o iqtisadi biznes maraqları var. O nöqteyi nəzərdən də düzgün deyil. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan hesab edir ki, Avropa İttifaqı Ankaranın qəbul prosesini uzadır. O, ölkədə bununla bağlı referendumun keçirilə biləcəyini deyib. Avropa İttifaqına üzv olan ölkələri bizimlə müqayisə etmək olmaz. Əgər belə davam etsə, biz Avropa İttifaqı ilə bağlı 81 milyonluq xalqımıza müraciət etməli olacağıq. Görək, onlar buna nə deyir? Türkiyəli lider bildirib ki, Brüssel Türkiyənin təşkilatı üzvlüyü ilə bağlı mövqeyini dəqiqləşdirməlidir. Rusiya mənbələri hesab edir ki, Putin Bakıya məxfi missiyalar üçün gəlibmiş. Formal olaraq Vladimir Putin Bakıya Rusiya-Azərbaycan regionlar arası forumunda iştirak etmək və judo üzrə dünya çempionatının final mərhələsini izləmək üçün gəlmişdi. Lakin bağlı qapılar arxasında o İlham Əliyevlə Hərbi Texniki Əməkdaşlıq Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı həmçinin Dağlıq Qarabağ münaqişəsinin tənzimləmə mövzularını müzakirə edib. Cari ilin sentyabr ayının birində Putinin Soçidəki Buçarov-Ruça iqamətgahında İlham Əliyev belə bir rəqəm səsləndirmişdi. Azərbaycan Rusiyadan 5 milyard dollarlıq silah alıb və bu rəqəm artacaq. Azərbaycan liderinin sözlərinə görə, Rusiya hərbi məhsulların dünya üzrə vacib islahatçısı və beynəlxalq bazarlara təchizatçısıdır. Bu səbəbdən Azərbaycan bundan sonra da öz ordusunu Rusiyanın köməkliyi ilə modernləşdirəcək. İki ölkənin hərbi texniki əməkdaşlığı məsələsi növbəti dəfə bu sualı verməyə vadar edir. Azərbaycan MDB-nin hərbi ittifaqı olan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının tam hüquqlu üzvü olmağa hazırlaşırmı? Ən azı ona görə ki, Rusiya silahını dünya qiymətləri ilə deyil, hazırda Ermənistanın etdiyi kimi Rusiya daxili qiymətlərlə ala bilmək üçün. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.